أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم والصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد sallallahu aleyhi ve alihi ve sellem ve ala aliyyin emirul mu'minin ve ala fatimete zahra seyyideti nisa'il alemin ve ala al-hasani vel husayn seyyidey şebabi ahlil cenne ve ala aliyy ibn al-husayn ve ala muhammed ibn ali ve ala ca'far ibn muhammed ve ala musa ibn ca'far ve ala aliyy ibn musa rıza ve ala muhammed ibn ali ve ala aliyy ibn muhammed ve ala al-hasani ibn ali ve ala al-mahdi al-muntazar sahib al-zaman عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم الله بندلري Əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Bismillahirrahmanirrahim. İnna a'tayna kəl-kəvthar. Fəsalli lirabbika vənhar inna şaniyəkə huvəl abtar. Sadəqəllahu l-əliyyədim. İkinci mövzumuz, axı birincidə danışdıq Ramazan el-Mübarək ayından və orucdan. İndi bu orucun mənim həyatımda buraxdığı iz nə olacaq? Bir müəllim, bir həkim gedir 10 günlük kursa, gələndə gəlir görürsən ki, tədris proqramın dəyişdi. Dünən adı, bugün kurikulum başlayır tədris eləməyə. Bu ilahi kurs bir ayda məndə nə fayda qorur? Oruc tutmağın mənim həyatımda nə mahiyyəti var? Qoy hədislə və ayə ilə deyə inşallah. Biharul Ənvarda 48-ci cilddə səhifə 28-də, Müstədrəkdə cild 7-də səhifə 500-də belə bir hədis gəlir Peyğəmbərdən. Peyğəmbərimiz buyurur, Meyraz gecəsi mən Allah Taaladan soruşdum. Ya Rəbbim, amiratus soğum, ay mənim Rəbbim, bu oruc tuturuq Ramazan ayında bizə nə miras qoyub gedir, özündən sonra nə buraxır bizim həyatımızda gedir. Qala Allah, Allah Teala buyurdu. Əs-somu yurithul hikmə. Oruc insanda hikmət qoyur. İnsana hikmət buraxır miras. Deyəcəm, sözümüz hikmətdədir. Ya Əhməd, innəl əbdə İzə əcaəbətnəhu və həfizə lisanəhu əlləmtuhul hikmə. Ay Peyğəmbər, adua qurban, mən deyirəm adua qurban. Ay Peyğəmbər, bir bəndə öz bətinin ad saxladığı, ləzcilər deyir, bu yeməklə içmək olmasa adam bək kimi dolanır. Adamın ruhun da, bədənin də xəstə eləyən bu çox yemək. Bəndə bədənin, qarnın ad saxladığı və dilinə sahib çıxdığı, mən ona hikməti öyrədərəm. Allah buyurur, onun mükafatı hikmətdir. Hikmət öyrənəndən sonra vəl hikməti turitul mərifə. Hikmət sahibi olandan sonra artıq o mərifə təhəl olur. O tanıyır Allah kimdir, Peyğəmbər kimdir, İmam kimdir, Quran nədir, böyük nədir, kiçik nədir. Hikmət sahibləri bunu tanıyar. Vəl mərifəti turitul yəqin. Mərifə təhlinə, mərifəti onun yəqinə çatdırar. Allah bizi bu dərəcəyə ucaltsın inşallah. Mən yapışım bu hikmətin ucundan, gedək çıxara bu hikmət yəninə. Qurana vərə aşırıram, vururam Quranda hikmətinə. Bəqərə surəsi 269-cu ayədə mütəal Allah buyurur. Yutil hikmətə mən yaşa və mən yutil hikmətə fəqəd utiyə xeyrən kəthirə və ma yəzzəkkər illə ulul əlbab. Allah Teala buyurur, Bəqərə 269-da hikməti istədiyi şəxsə verər Allah. İstədiyi şəxsə verər, bunu da izah eləyəcəm. Yəni, necə Allah tərəfbazlıq edir, kimə verir, kimə vermir, izah eləyəcəm. Və indi Allah buyurur ayənin sonunda, kimə hikmət verilsə, çoxlu xeyir verilib, dünya və ahirətin xeyrin hikmət sahibləri qazanır.
Allah buyurur, mən bunu dedim. Əsl öyüd sahiblərindən başqa heç kəs öyüdü qəbul eləməz. Öyüd almaz. Mən bu öyüdü deyirəm. Bunu öyüdü qəbul eləyənlər qəbul edir. Hikməti mən verərəm istədiyim şəxsə. Hikmət Quranda hikmət sözü 20 dəfə gəlib. Həkim sözü çox gəlib. Allah özün həkim adlandırır. Hikmət sahibi. Amma hikmət sözü sırf olaraq Quran-ı Kerimdə 20 dəfə gəlib. Biri, ikisi bu ayədə idi. Hikmət elmdən başqa bir şeydir, qardaşlar. Alim olmaq asandı, hikmət sahibi olmaq çətindi. Biz adətən həkim kimlərə deyirik? Təbiblərə. Onların adı təbibdir. Tibb mütəxəssislərinə həkim deyirik. Görürsən, niyə biz təbibə həkim deyirik? Bunun sirri bilirsin, nədir? Təbibə həkim deməyin sirri budur ki, hikmətin neçə mənası var deyəcəm. Bir mənası da seçmək hüququ, seçmək xisləti olan, seçmək bacarığı olmaq olan, yaxşını pisdən, günahı savabdan, bunu seçməyi bacarmaq hikmətdəndir. Təbibə, tibb işçisinə ona görə həkim deyirik, bu 1000 dənə xəstəliyin içindən sənin xəstəliyi əgər seçə bilsə, seçib diaqnozuyu dəqiq qoyursa, ona görə seçmək bacarığı oldu, ona görə ona həkim deyirik. Təbibə həkim buna görə deyir, yoxsa onun adı təbibdir. Həkim, həkim, seçmək bacarığı oldu ona görə. Allah bəzi insanlara, deyəcəm hansı insanlara, seçmək bacarığı verir. Neçə mənası var? Biri budur. Elm, özdə dedim axı ki, Allah buyurur, mən verirəm. Və ləqəd, bir dənə də ayə ilə təsdiq eləyir. Və ləqəd atəynə loqmanı əl-hikmə. Bu loqmanın ayəsini gətirməkdə, Loqman surəsi 21-ci ayəni gətirməkdə məqsədim var. Quranda Allah hikmət verdiyi bir kişini misal vurur. Adına surə göndərir. Loqman, biz əta elədik loqmana hikməti. Allahın verdiyidir hikmət. Allahın hədiyəsidir. Elm və təfəkkür hikmətin müqəddiməsidir. Amma hər alim və mütəfəkkir hikmət sahibi ola bilməz. Bilirsiniz kimlərdir hikmət sahibi? Həzrəti Davuda, Həzrəti Loqmana verilən bu nimət möminlərin daim itirib axtardığı bir həqiqətdir. Hamı istəyir o hikmətə çatsın inşallah. Peyğəmbərlərin hədəflərindən biri hikmət öyrətməkdir. Oxuyuruq. Yuallimuhumul kitabə vəl hikmə. Peyğəmbəri Allah Cümə surəsində təqdim edəni deyir, o Peyğəmbərin missiyasından biridir ki, elmi öyrətsin, sonra hikməti öyrətsin. Hikmət. Həmin, üzr istəyirəm, hikmətin alusi öz kitabında 29 dənə mənasını gətirir. Biri də seçməkdir, bacarığı. Hikmətin bir mənası sirlərə mərifət. İnsan dərinlikləri bilər. Niyə nə üçünü bilər, həqiqətləri bilər. İkinci, özünü pisliklərdən saxlaya bilər hikmət sahibi. Üçüncü mənası vaqi, həqiqi elmi bilər. Eyni həqiqəti 2 vur 2 4 eləyir. Bax, bütün həqiqətləri o cür bilər. Hər alim hikmət sahibi olmur. Əli əleyhissalam Nəhcü Bəğdədə buyurur, Rubb alimin qad qatalahu cəhluhu və ilmuhu məhu la yənfəuhu. Çox alimlər oldu, elmi var, amma onu elmi olmasına baxmayaraq, ona fayda vermədi, onu öz cəhaləti məhv elədi. Əgər elm hikmətdirsə, niyə elm o alimi cəhalətdən xilas eləyəmədi? Elm cəhalətə qarışır, amma hikmət cəhaləti qəbul eləmir. Hikmətli insan cahil olmur, elmli adam cəhlə düşür. Amma insan ki, hikmət sahibi oldu, ona cəhalət yol tapa bilmir. Yəni, dəqiq dəlillə, həqiqətlə, vaqə ilə dəvət edir. Bir nəfər, indi gəldim o hikmət sahibindən sual elədim. Sən necə hikmətə çatdın, ay loqman, Allah buyur, mən əta elədim. Nə ilə çatdın? İndi orucluq hikmət buraxır insanda, sirri burada tapdım. Orucluq niyə məndə hikmət miras qoyur? Nə səbəbə? Loqmana dedilər, loqman, nə ilə hikmət sahibi oldun? Sən qara qul idin, sərvətin yox idi, bir yaraşığın yox idi, elmin də yox idi. O yerə çatdın ki, Allah, indi sonra mən deyirəm də bu sualı. Loqman o yerə çatdı, Allah Quranda adına surə gətirib, imamlar loqmandan
dəlil gətirib danışanda. Həzrəti Loğman, İmam Sadiq ağa buyurur, Həzrəti Loğman belə elədi. İmam Allahın məsum höccəti Loğmanla hikmət sahibindən dəlillər gətirir. Bizim o qədər hədislərimiz var, hükəma belə dedi, hikmət sahibləri belə dedi. Bu atalar sözləri var ya bizdə. Bunlar hikmət sahiblərindən gələn sözlərdir. Elə belə söz deyil. Adam nə qədər istəyir bir söz elə düzəltsin, özündən yadıca qoysun, alınmır, hikmət yoxdur. Ələs də hədis belədir. Əbdə ali filan, fəmə bələqə bikə manərə. Sən filan tayfanın qulu deyildin. Necə oldu biz görən səviyyəyə qalxdın? Loğman cavab verir. Sidqol hədis. Birinci düz danışdım. İstəyirsən hikmət sahibi olasan özümə deyirəm. Qoyma bura yalandan. İndi Ramazan ayının bir bizə tapşırılan tövsiyəsi nə oldu bayaq? Dedim dilə sahib çıxmaq. Adam bir ay dilin qoruyur, ona görə hikmətə sahib çıxır. Oruc buna görə. Yoxsa elə aclıq və susuzluq qalan orucdan yox. Dilin qoruyursa Allah hikməti bəxş eləyəcək sonda bir aydan sonra. Və ədaul əmanə, əmanətə sahib çıxmaq. Ramazan ayı bizə öyrədir. Elə ki bir adam əmanətdar oldu, əmanətə xəyanət eləmədi, Allah ona hikməti verəcək. Niyə o qədim kişilərdən atalar söz qalıb bilirsən? Kişi gedib 6 ayla səfərə, 1 illə səfərə, ailəsinin qonşusunun yanında namusunu etibar eləyib gedib. Allah ona görə onlara o bərəkəti verir. Və tarku mala yənini, faydasız, mənə lazım olmayan şeylərlə mən məşğul olmadım. 50 yaşı var, götürüb telefonu düşüb iqranın canına. Vaxt öldürürəm. Orucda oturub nərdinin arxasında, tap-batap. Ondan sonra ustulu qoyur otağın o başından, futbol qutarana qədər gəlir az qədər televizora çıxar. Dünən oyundu, televizor sındıranlar, başını divara döyənlər, arvat döyənlər. Bu nə? Mənasız şeylər. Dünyanın bu günləri əlində cəmaati ələ almaq üçün bir qumar növü yaranıb, futbol və salam, cəmaat işin gücünə, o boyda kişi az qalır özün öldürə orada. Bəli, mənasız şey. Mənə nə faydası var? Futbol oldu, qutardı, top davası düşdü, qaçdılar 22-dən kişi topundadır. Sənin sonunda nə artdı səndə? Hə? Azar keşəm. Hə, qardaş, ahirətin azar keşi olayı. Vaxtı öldürmə. Qadlu basari. Bir də mən gözümə sahib çıxdım. Gözə sahib çıxanda adam, göz dəli mal kimi baxanda adam hikmətə sahib ola bilməz. Allah Quranda buyurur. Qul lil müminin yəğuddu min əbsarihim. Bu Allahın bizdən istədi. De möminlərə denən gözlərin qapasını, gözün belə yummasınları, baxmasınlar mənə, başağa baxsınlar naməhrəm. Və salam, arvadların canı dincəldi. Kişilər baxmasın. Yox, Allah deyir, yox. Dayanın. Qul lil müminat yəğuddu min əbsarihim. O möminə imanı olan qadınlara denən onlar da baxmasınlar, yerə baxsınlar. Bu adama hikmət. İndi gəl, adam oğul deyirəm, gözü idarə elə. Nə ilə? Şeytanın bəzi hoqqaları var, aldadır. Məsələn, namaz qılmasam da qəlbim təmizdir. Ay qardaş, baxma özcən. Deyir, gözələ baxmaq savabdır. Gözələ baxmaq savabı deyil, gözəl baxmaq savabdır. Yaxşı baxmaq, baxışlar gözəl olsun. Və kəffu lisani və iffətü tuhməti. Ramaz, oruc bizə niyə hikmət verir? Budur. Və dilimə sahib çıxdım, kəffü lisanı, dilimi özüm idarə elədim. Bir də iffətü bətni, tövməti, bir də yeməklərimi pak elədim. Şeyx Ənsari rəhmətliyin tələbə yoldaşı gəlir Şeyx Ənsaridən soruşur, şeyxına bir yerdə oxuyurduq, bəlkə mən dərsi səndən yaxşı oxurdum. Necə oldu sən oldun İslam aləmində böyümüş deyil, mənəmə çatanmadım. Deyir bir dəfə bilirsən, yadındadır. Pul yığdıq, bir dənə lavaşın pulu düzəldi otaqda, göndərdi səni, getdin lavaş almağa, gördüyü halva, lavaşın bir qırağına da bir qaşıq halva qoyubsan, gətiribsən, soruşdum bu nədir bu halva, bizim bir lavaşa çörəyimiz var, pulumuz vardı, dedi çörək satan halva qoydu, bunu dedi bununla yiyərs, deyir sən o halvanı bastın yedim, mən amma o halva dəyməyən yerdən yedim, ona görə Allah bu tövfiqatı verdi, bu hikməti verdi. Əffəti tövməti, vallah və billah.
Bu yemək çox işi həll edir. İnsanın həqiqəti ruhdan ibarətdir. Amma bu ruhun qidalandığı və ya zəhərləndiyi çeşmələr var. Biz danışan ruhdur, eşidən ruhdur, görən ruhdur. İndi bu ruhu ya zəhərləyirik, ya qidalandırırıq. Məsələn, bir sahə, bir tarla, bir torpaq, bir 2-3 sot torpaq nəzərə saxlayın. 5 yerdən ora zibil axır. O torpaq nə günə düşər? O bağ-bağat nə günə düşər? Əgər bu sayılan, loğman sayan nələr? O göz, o dil, o qulaq, o zehin hamısından ruha çirkə baxsa, o ruh diri qalar, o ruh hikmətə sahib çıxa bilər. Yox, ona görə Allah Taala buyurdu, yutil hikmətə mən yaşa, Allah istədiyinə hikmət verər. Allah istədiyinə yox, kim o hikmətə layiq olur, Allah ona hikmət verir. Hikmət də bizə orucluq ona görə qazandırır, özümüzü, dilimizi, gözümüzü, qulağımızı, əlimizi, ayağımızı, təfəkkürümüzü, zehnimizi pisliklərdən saxlayanda orucun nəticəsi hikmət olur. Rəsul hikmət lüzumul haqq, hikmətin sərmayəsi haqq deməkdir. Çox insanlar var ki, o namaz qılmıram, bayaq dedim qəlbim təmiz olsun deyə-deyə, nahaq danışır, amma deyir, mən həmişə haqqı deyirəm. Başdan ayağa nahaqdır. Millərlə insan var cəmiyyət. Yox, haqq odur ki, Allah istəyən, sənin nəfsin istəyən yox. Allahın haqqını danışan insanlar, onun hikmətin sərmayəsi əlindədir. Rəsul hikmə təcəmnubul xidə, hikməti ələ gətirmək üçün ən gözəl sərmayə, hiləni, hoqqanı, kələyi, kələkdən özü qorumaqdır. Hoqqabaz oldun, hikmətin səndən işi yoxdur. Əskik satmaq, aldatmaq, hikmət əhli bu ola bilməz. İmam-ı Sadiq ə.səlam buyurur, gəldim sonda, yenə getdik, Allaha çox şükür, əhl-i beytin qapısın. Allah kəlamımızın əvvəlin, ortasın, axırın əhl-i beytsiz eləməsin inşallah. Nəhnu şəcaratun nubuvvə. Bizi nübüvvət ağacı və baytur rəhmə, bizi rəhmət evi, Allahın rəhmət evi bizik və nəhnu məfatihül hikmə, bizi hikmətin açarlar, hikməti açıb girmək istəyən bizim qapımızda olsun, bizi qəbul etsin, bizə iman gətirsin, bizlə yaşasın, bizlə ölsün. Bunlar mənim təbirimdir. Amma deyir, biz hikmətin açarlarıyıq. Hikmət doğru seçmək, doğru yaşamaq, bundan ötürü də hikmətin açarları olan əhl-i beyt qapısından əl çəkməmək və onları təqib eləmək. İmam Həsən Əsgəri ə.səlam buyurur, bizim qapımızda ac olmaq, başqa qapılarda tox olmaqdan yaxşıdır. Bizim qapımızda xəstə olmaq, başqa qapılarda sağlam olmaqdan yaxşıdır. Allahım, səni an verirəm Muhammed Ali, Muhammedin ehtiramına. Bizi əhl-i beytdən, əhl-i beyti bizdən ayrı salma. Allah, tutduğumuz orucları, qıldığımız namazları, bu ayda etdiyimiz ibadətləri qəbul səviyyəsinə çatdırmağa bizə fərasət ver. Və onları bizdən qəbul elə. Ramazan ayında ölənlərin üzü qara torpaqda, gözləri çox açılar, bizdən bir şey istəyər. Ramazan ayında Peyğəmbərimiz çox tapşır ölənlərimiz. Allah ölənlərimizin, xüsusən şəhidlərimizin ruhunu bizdən şad elə. Allah yaralılarımıza, qazilərimizə şifa ver. Allah səngərdə, o təhlükəli zonada cavan balalarımız, əsgər və zabitlərimiz dayanıb, namərdlərin gülləsindən hifz elə. Xalqımızı, ordumuzu daim qalib, düşmənimizi məqlub elə. Daxili və xarici xainlərdən ölkəmizi, xalqımızı qoru, ya Rəbbəl aləmin. İlahi, İzzət və Cəlalı an verirəm. Ramazan ayının bağışlanmışlarından bizi qərar ver. Səlamət bu ayı başa vurmağa bizlərə fərasət ver. Aqibətimizi xeyr elə. Dünyamızı və axirətimizi abad elə. Sıxıntısı olan hər bir möminin nə sıxıntısı var ilahi asanlıqla əvəz elə. Xəstələri olanların xəstələrinə şifa ver. Ruzi sıxıntısı çəkənlərə bərəkətli, həlal, minnətsiz ömür boyu ruzi nəsib elə. Borcda olanların borcların xəzini önündən ödə. Bu cəmin və bizi eşidənlərin qəlbində nə hacəti varsa rəva, dərdimizə dəva elə. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd.
Allahu samadu lem yelid ve lem yulad ve lem yekullehu kufuven ahad. Sadakallahu'l aliyyul azim.